Azərbaycanda belə adlar olmayacaq. Necə adlar? Azərbaycanda Məhəmməd, Məmməd adları Məhəmməd adının qısa forması olduğu üçün qadağan edilib. Nə yaxşı, bax onu eləyən qadasını bax, alır. Bax, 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 bax. Məhəmməd Adboy, Məhəmməd Udalit. Məhəmməd Udalit. Məhəmməd Udalit. Yığın adı olsa təzdən yazar Məhəmməd. Mənə elə ki, bu adı adların ləğv olmasında əsas səbəb nədir? Bu adın kökü Məhəmməddən. Bəli də, bəli. Əhməd Məhəmməd də deyil axı, Məhəmməd. Məhəmməd, Məhəmməd deməyə. Amma bu Məhəmmədin bir qısa forması Məhəmməd, sonra Məmməd belə qoyulub. Yəni iki dənə adı ləğv olunub da ancaq, mən belə başa düşdüm. Bu qədər adlar var, kolxoz, traktor, nəvələylə də bunlar. Bir dənə mənə qəribə gələn nədir? Bəlkə siz bilərsiniz, Məhəmmədi kəndi var deyə. O gün orada qonaq oldum. Kəndin adını dəyişib evlə Məmmədli. Ola bilməz. Məhəmmədli olar. Məmmədli. Doğrudan. Yox, yalandan. Belə baxanda Rüfət müəllim, əslində Məhəmməd adını uşağa qoyan adam heç vaxt Məhəmməd qoymaz uşağa adını. Yox. Birincidir. O gedərsə Rusiyada olar Məhəmməd məsələn. Elə. Ataşın sözündə haq var ki... Asan xidmətə tapşırıb. Ataşın sözündə haq var ki, o qədər adlar var ki, o adlara niyə qadağan qoyulmur? Qoyulub, niyə? Asan xidmətə gedəndə ad soyadların dəyişilməsi bölməsi. Orada yuxarıda lövhə var ki, bu adlar olmaz, məsələn, traktor. Doğruda. Abgərdənləm, katibənləm. Əla. Ya bizdə qonşu kənddə ad vardı, Şalban. Yəni, o qədər belə qəribə. Yağla işləyən adları qoyma olmaz. Şalban, yəla. Ada baxı, Şalban. Amma mən sənə deyim ki, bizim adlardan da qoyurlar, Rusiyada, məsələn, başqa ölkələrdə. Heç belə... Müslüman olmayanlar, yəni. Var, var. Azərbaycanlı olmayanlar. Mən bir dənə də adı deyim, sana geçirdim, düşdüm, çox dedim, gilə. Rüfət ərəb adıdır. Adı neqir var idi mən Rüfət? Ərəb sözü. Teymur qoyurlar. Sənə yaxşı olmaz. Ruslan Rus adıdır, ha? Ruslan Rus adıdır. Ruslan Samolyot adıdır. Anında Rus deysən, Ruslan. Ruslan Samolyotun şərəfinə qoyulub. Əyqi. Yox, yox, yox. Ruslan və Ludmila var idi. Samolyot çox şişsən, Rüfət. Mən, qardaşım. Hə, nəsə.